Bismillahirrahmanirrahim. Bu gün aktual olan suallardan biri, şübhələrdən biri ondan ibarətdir ki, Məhərrəm ayından narahat olanlar belə bir şübhə atıblar ortalığa. Siz ki deyirsiz, Həzrət Hüseynəleyhəssalam Yezidə qarşı çıxdı. Ona görə ki Yezid və atası Məviyə xilafəti vəli əhdliyə çevirmişdi saltənətə çevirmişdi, varisliyə çevirmişdi, padşahlığı İslam hakimiyyətini irsi bir mövzuyə çevirmişdi. Elə Əhləbeyt əleyhissəlamdə ələ oğlu, elə İmam Sənə əleyhissəlamdə ələ oğlu, İmamü'l-Hüseyn əleyhissəlam qardaşı Həsən əleyhissəlamın varisi idi. Həsən əleyhissəlam Əli əleyhissəlamın varisi idi. Zeynelabidinə salam, Aleyhisselam, Hüseynəley salamın varisi idi. Elə imamətdə də irsiyyət mövcuddur. Niyə siz Əməvilərə bunu irad tutursuz? Niyə Yezid irad tutursuz? Əvvəla sual zahirən çox gözəl sualdır, hətta adamın inanmağı da gəlir. Amma əslində elə deyil. Əvvəla imamların imamlığını insanlar seçmir, ataları seçmir, babaları təyin etmir. Bunu Allah Taala təyin edir ən yəni, hamımızı yaradan təyin edir. İmamət mövzusu bu elmi məsələ, elmi məfhum bunun üzərində qurulmuşdur ki, imamı Allah təyin edir. Rəsulullah Allahın nümayəndəsi olaraq Həzrət Əli'ni təyin etdi. Həzrət Əli Allahın nümayəndəsinin sözünə əsaslanaraq oğlu Həsənəleyhissalam təyin etdi və s. İkincisi ilahi təyinatda Hansızsa irisiyyət, gövmiyyət, irq, nəsil, nasiz millətperəstlik bunlar nəzərə alınmır. İlahi təyinatda məhz ləyaqət, istedad və həqiqət nəzərə alınır. Həzrət Hüseynəleyhissalam ilə e, məlun Yezid müqayisə olunmaz dərəcədə fərqli insanlardır. Yəni Həzrət Hüseyn əleyhissalam insanlığın qülləsindədirsə, cisid də sıfırda da deyil. Üçüncüsü, ümumiyyətlə bütün mövzularda adətən oxşar məqamlar olur. Çox oxşar məqamlar olur. Mən bir misal çəkim. Əgər bir nəfər bir xanımə elçi gedirsə, ağsaqqalları elçiliyə göndərirsə, həri alınırsa, nişan taxılırsa, toy tədarüki görülürsə, hamıya xəbər verilirsə, dəm dəscahla toy olursa, bütün bunlara rəğmən kəbin kəsilməsə bu zina sayılır. Əksinə, əgər bir şəxs Bir xanımı atasının icazəsi ilə sadəcə bir kəlmə dini kəbin kəsməklə evnə ətirirsə, elçliyə getmirsə, toy etmirsə, nişan taxmırsa, vəs-səir və, və illə axır etmirsə bu halal evlilik sayılır. Sual yaranır. Elə bircə kəlmə ilə zina evliliyə çevrildi və ya həmin kəlməsin olmaması ilə evlilik zina oldu? Cavab budur. Bəli bircə kəlmə ilə e, bu hadisə zinadan çıxıb evlilikə çevrilir. Niyə? Çünki Allah belə istəyir. Allah Taala buyurur: "Mən ribanı haram edirəm, alveri halal edirəm, ticarəti halal edirəm." Nə fərqi var? Allah Taala buyurur ki, "Mən belə istəyirəm. Mənim dediyim əsasdır." O doğru. Bu məsələdə də zahirən ikisi də səltənətə oxşasa da, həqiqətinə varanda görürük ki, yerdən göyə qədər fərqi var. Assalamu alaykum və rahmetullah.